vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün mən sizə çox ləzzətli, asan və başa gələn çuğundur salatı hazırlayacağım. Bizə lazım olan ərzaqlar çuğundur, mayonez, qoz, sarımsaq, istiyot, tuz. İstiyot mən qırmızı biberdən istifadə elədim. Siz istəsəniz qara istiyotdan da istifadə edə bilərsiniz. Başlayaq hazırlamağa. Onu da qeyd edeyim ki, çuğunduru süzgəcin xırda gözündən keçirdilir. Yəni, iri gözündən keçirdilmir. Xırda gözü olmalıdır. Onu da qeyd edeyim ki, Əziz xanımlar, qozu xırdalayanda, bıçaqla xırdalayanda və əqdar olmadan xırdalayanda daha gözəl olur. Yəni, əksəriyyəti elə xanımlardır ki, maşından keçirdir, onda dadı tam hiss olunmur. Amma ağızda yiyəndə, xırda-xırda olanda, ağızda yiyiləndə daha ləzzətli olur. Yəni, onu hiss edirsən ləzzətli olmalıdır. Bəzəmək üçün, əzizlərdən, belə bir qab var, tort üçün, kek üçün olan böyür tərəfi açılıb bağlanan. Xalatı tökdüm onun içinə, böyürünədəki yağlı kağızı qoydum, yəni açanda rahat asan olsun deyə. Bəzəmək üçün mən narla və xırda doğramış şüddən istifadə elədim. Yəni siz üzərini bəzəmək üçün zövqünüzdən asılıdır, necə istəyirsinizsə o cür bəzəyə edə bilərsiniz. Göründüyü kimi çox ləzzətli çuğundur salatımız. Kanalıma abunə olub və like etməyi unutmayın.